Kontakt mağazalar şəbəkəsini sevindirən 6 at 10 qatını geri al kampaniyasında artıq 350 min manat məbləğ udulub. Ailənizin sevindirən şəbəkəsi olan Kontakt 6 at 10 qatını geri al kampaniyası ilə minlərlə insanın bəxtini güldürməyə davam edir. Çox qazandıran kampaniyada artıq toplam uduş məbləği 350 min manat ötüb. Siz də bəxtəvər qaliblərin sırasına adınızı yazdırmaq istəyirsinizsə, şəbəkənin mağazalarına gəlib nağd alışda 50%-də endirimlə, hissəli alışda isə 24 ayda ilkin ödənişsiz, faizsiz və komissiyasız şərtlərlə məhsul ala bilərsiniz. Belə ki, istədiyiniz məhsul aldıqdan sonra, əgər bir zərlə 6 atsanız məbləğin 10%-ni, 2 zərlə 6 atsanız məbləğin 100%-ni, 3 zərlə 6 atsanız məhsul dəyərinin 3 qatını, 4 zərlə 6 atsanız məhsul dəyərinin tam 10 qatını geri alacaqsınız. Qeyd edək ki, kampaniya yanvarın 16-sına dək davam edəcək. Odur ki, şansınızı öz əllərinizlə dəyərləndirə bilmək üçün şəbəkəni sizə yaxın mağazasına üst tutun.